Salam arıcı dostlar. Bu dəfəki mövzumuz ana arının yumurtaması ilə bağlı olacaq. Çox suallar gəlir. Ana arı niyə az yumurtlayır? Səbəbi nədir? Təbii ki, bunun müxtəlif səbəbləri var. Əslində biz fərqli videolarımızda çox bu məsələyə toxunmuşuq. Ancaq istəkləri nəzərə alaraq yenidən bu haqda ətraflı video çəkməyi qərara aldım. Dostlar, ana arının az yumurta atmasının ən birinci səbəblərindən biri ana arının yaşlı olmasıdır. Ana arı yaşlı olduqda zəif yumurta atır, az yumurta atır. Necə təyin edəcəyik bunu? Bu haqda bu videoda danışmayacağım. Çünki ayrıca bu barədə videomuz var. Ana arının yaşlılığını necə təyin edərik adlı video var. İstəyən girib orada baxa bilər. Birinci səbəbimiz bu. İkinci səbəblərdən biri dostlar. Nektar axınının olmaması və yaxud da zəif olması. Kənardan əgər yem gəlmirsə, nektar axını zəifdirsə, ana arı bala qoymanı azaldacaq, həddindən artıq azaldacaq. Koloniya nə qədər güclü olur olsun, yem zəif gəlirsə, ana arı cavan da olsa, koloniya güclü də olsa, bala qoyma zəifləyəcək. Bunun üçün biz nektar axını zəif olan dövrlərdə bala qoymanı təşviq eləmək üçün təbii ki, yemləmə aparırıq. Deməli, yemləmə necə aparılır? Əlbəttə, arıcılarımızın çoxusu bilir və bu cür tətbiq eləyir. Koloniyanın içərisindən xüsusi yemlişlərdə həyata keçiririk. Lakin gənc arıcılarımız çox vaxt səhvə yol verirlər, kənardan yemləmə aparırlar. İndi burada bəziləri etiraz eləyə bilər. Köhnə arıcılıqda da dədə-babadan arıcılarımızın çoxusu kənardan yemləmə aparıblar. Əslinə qalanda fikir versək, kənardan yemləmə İçəridən yemləməyə nisbətən ana arını daha çox təşviq edir. Çünki ana arı yemin təbiətdən gəldiyini düşünür və davamlı olacağını düşünür. Bu səbəbdən daha çox bala atır, amma risklidir. Risk də bundan ibarət ki, basqın yaradacaq. Düşünməyin ki, təkcə elə öz koloniyaları bir-birinə basqın eləyə bilər. Çünki o şirənin iyinə kənarda, ətrafda olan arılıqlardan, arıxanalardan da arılar gələcək və zəif koloniyalara basqın yaranacaq. Bu səbəbdən kənardan yemləmə aparmayın, həm basqın riski yaradacaq, həm də verdiyiniz balın da bir qismi elə bir ki, kənar arıların qisməti olacaq. Bu səbəbdən yemləməni içərdən aparacaq. Üçüncü səbəblərdən, ən əsas səbəblərdən üçüncüsü, deməli, koloniyanın zəifliyidir. Dostlar, ana arı nə qədər güclü olur olsun, yemi nə qədər çox veririksə verək, ana arı koloniyanın sayına uyğun bal atacaq. Koloniyanın sayına uyğun bala atacaq. Çünki ana arının yumurtanı ora atmağı ilə iş bitmir. Arılar ona qulluq eləməlidirlər, yemləməlidirlər, inkubasiya yaratmalıdırlar. Bu qədər işi görə biləcək arı olmalıdır ki, ana arı da ona uyğun şəkildə bala atmalıdır. Yəni, qoyulacaq yumurtaların üzərini örtəcək qədər arılar olmalıdır. Arılar artdıqca, gücləndikcə ana arı da bala qoymanı artıracaq. Ən böyük səbəblərdən biri də budur. Ona görə də koloniyamız nə qədər güclü olsa, ana arımız nə qədər gənc olsa, yem axını nə qədər yaxşı olsa, ana arı bir o qədər də yaxşı bala qoyacaq. Elə yeri gəlmişkən bir məsələni də qeyd eləyək dostlar. Arını mümkün qədər də sıx saxlayın. İstəyir yay olsun, istəyir qış olsun. Arını sıx saxlamağa çalışın. Çox çərçivə saxlamayın. İnşallah biz çalışarıq. Ayrıca bu barədə danışarıq və ətraflı məlumatlandırarıq.